işləyirsiniz? Yox. Ağa təhsiliniz var? Bəli. Niyə iş tapa bilmirsiniz? Yolum hara gedirəm, götürmürlər. Nə səbəb göstərir? Səbəb yoxdur. Nə səbəb göstərirsiniz? Yalandan 999 min iş yeri açılır, amma heç bir adamda işləmir. Soruşun burada şəhərdə, kimdən soruşsunuz, soruşun. Görəsiniz, işləmir, hamısı işsizdir. Yox, hal-hazırda işləmirəm. İş var ki, Azərbaycanda işləsən. İlham Əliyev elan edir ki, 900 min iş yeri açmışam son 8 ildə. 900 min yox, 90 yeri iş yeri açmayıb İlham Əliyev. Hamısı ağ yalanlar danışırlar. Statistik məlumatlarda şişirilmiş. İnsanları aldadırlar, cəmiyyəti aldandırırlar yatızdırmaq üçün. Ki, güvəçiblər, iş yerləri asırlar. Əslində, biri bir dənə maşın alır kreditə, üstünə bir sarı taksi qoyur, taksavatlıq eləyir, ailəsini dolandırmaq üçün gündə bir 10 manat, 15 manat pul qazansın. Onu da iş yeri kimi qeydiyyatdan keçirdib, cəmiyyətə çatdırırlar ki, bu qədər iş yeri açmışıq. Sezonlu iş yerləri də, onlar da vururlar ümumi sayı. Biri kəndli öz təsərrüfatını əkib becərir, ailəsini dolandırmaq üçün 5-10 manat qazansın. Onu da iş yeri hesab eləyib, statistik məlumatlara salırlar, insanlara çatdırırlar ki, bu qədər iş yeri açmışıq. Əslində, bu ağ yalandır. Azərbaycan cəmiyyəti son 3 ildə, 5 ildə nəinki iş yerləri açılıb Azərbaycanda, hətta Azərbaycanda iş yerləri sakraşat olunub, ixtisara düşür. Belə də ki, işləyən əhalinin də əksəriyyəti 150-200 manat arasında maaş alır. O anda işləmək demək olmaz, elə mənimlə onların arasında heç bir fərq yoxdur. Elə işləməsin, gəssin, Allahın verdiyi ruzi ilə dolansın, nəinki gedib İlham Əliyevin o 150 manatlıq maaşını almaq olmaz. Ali təhsiliniz var? Mən ali təhsilliyəm, özdə Qarabağ müharibisi veteranıyam. İxtisasım üzrədə heç bir iş tapa bilmirəm. Nəinki ixtisasım üzrə, ümumiyyətlə bir iş tapmaq mümkün deyil bu cəmiyyətdə. Çünki iş yoxdur. Nətər iş tapasın? Gələk iş yerləri açıla, hansısa park açmaqla, nə bilim, hansısa heykəl qoymaqla iş yeri açıla. Əmək hüquqları elə işləyirəm ki, mənə burada elə bir çox ehtiyac da yoxdur əslində. Yəni, özəl sektorda işləyirəm də, evdə, yəni, repetitorla məşğulam. Nə ki, əmək hüquqlarımı qoruyası özümdən başqa. Mənim ixtisasım əslində həkimdir, amma hələlik yoxdur, yəni təzə bitirmişəm universitetim. Hələ yox, ixtisasımı təzə tapamışam. Ümumiyyətlə, yalnız sizcə Azərbaycanda məşğulluqla bağlı vəziyyət ziyalıdır? Çox pistir, məşğulluqla bağlı vəziyyət, çünki universiteti qutarırlar savadlı adamlar, çox öz oxuyanlar da, savadlı olanlar, savadlı qızlar, amma ixtisas üzrə iş tapamırlar. Deyə, məsələn, müəllim kimi işləsə, çox nadir hallardır, həkim də həkim kimi işləsə. O qədər universitetlər var ki, inşaatda ya politexnikdə onları qutaranlar heç biri öz sahəsi üzrə iş tapamırlar qətiyyən. Mən qutarmışam əmtəşin azlığı, işsizəm, evdə uşaqlarım var, özümdəki bir dənə balaca evdə yaşayıram, bir otaqlı evdir. Neçə illərdir, bugün sabah, söküləcək, hələ də sökülür. Uşaqlarım, yox, tapa bilmirəm. İş axtarıram, tapa bilmirəm. Hara gedirlər? Gedirən deyirlər, cavan kadr lazımdır. 18 yaşında, 20 yaşında qızlar lazımdır. Amma mən yaşda qadınlar iş tapa bilmirlər. Qalırlar oğlun ümidinə, oğlu güclə dolanır, bilmir, ailəni dolandırsın, yoxsa atanı, ananı. Sistem sizin əmək hüquqlarınızın pozulmasıdır? Mənə elə gəlib, mənim kimi çox qadınlar. Oturublar evdə, iş də axtarırlar. Hə, niyə tək qadınlar? Tək kişilər də. Canlı, qüvvətli kişilər, boy buxunlu oturublar evdə. Arvadlar gedirlər, bağışlayın mən, oran buran süpürürlər, yığışdırırlar, kişini dolandırırlar. Biz bax bu dəqiqə belə yaşayırıq.